Salam değerli müəllimlər, bu dərsimizdə qəbula hər il bir sual düşən əsas mövzulardan biri olan pedagoji tələblərdən danışırıq. Kurikulum dərslərimiz haqda ətraflı məlumat almaq və dərslərimizə qoşulmaq üçün ekranda qeyd edilən nömrənin WhatsApp-ına yaza bilərsiniz. Öyrəndiyiniz hər bir mövzuya aid testlər işləyərək öyrəndiklərinizi möhkəmləndirmək istəyirsinizsə, Kurikulum TV Telegram kanalımıza abunə olmağı unutmayın. Kurikulum TV Telegram kanalının linkini şərhlərdə ən yuxarıda sancaqlamışam. Şərhlərə baxsanız yuxarıda linki görəcəksiniz. Həmin link vasitəsilə Telegram kanalımıza keçid edin. Telegram kanalımızda hər bir mövzuya aid ardıcıl olaraq qəbul tipli testlər paylaşılır. İndidən videonu bəyənməyi və kanala abunə olmağı da unutmayın. Keçək mövzumuzun izahına. Bilirsiniz ki, məktəbdə bir öyrənmə prosesi baş verir. Müəllim öyrədəndir, şagird isə öyrənən. Öyrədən də öyrənən arasında baş verən öyrənmə prosesinə pedagoji proses deyilir. Təbii ki, bu öyrənmə prosesi qarşılıqlı əməkdaşlıq şəraitində olur və hörmətə əsaslanır. Qarşılıqlı hörmət çərçivəsində öyrənmə prosesi reallaşır. Həmin bu öyrənmə prosesinə deyirik nə? Pedagoji proses. Pedagoji proses zamanı müəllim hansı prinsiplərə əməl etməlidir? Hansı prinsiplər çərçivəsində şagirdi inkişaf etdirməlidir? Onlardan danışırıq. Bu prinsiplərimizin sayı 9 dənədir. Yəni 9 dənə pedagoji prinsip var. Hər bir prinsipin xüsusiyyətini açar sözlərlə öyrənməliyik ki, qəbulda rastımıza çıxan situasiya suallarını tez bir zamanda doğru formada cavablaya bilək. Danışacağımız prinsiplərdən birincisi pedagoji prosesin tamlığı adlanır. Birinci prinsipimiz pedagoji prosesin tamlığı. Pedagoji proses nə oldu? Oldu öyrənmə prosesi. Adından da bəlli olduğu kimi deyir ki, öyrənmə prosesi tam olmalıdır. Öyrənmə prosesinin tam olması üçün də müəyyən şərtlər var. Deyir ki, müəllimin keçdiyi dərs öyrədici olmalı, tərbiyə edici və inkişaf etdirici olmalıdır. Müəllim dərsin təlim məqsədini dərs zamanı reallaşdırmalıdır. Yəni, dərsin sonunda, dərsin təlim məqsədində nəzərdə tutulan bilik və bacarıqlar şagirddə formalaşdırılmalıdır. Bu zaman pedagoji prosesin tamlığı prinsipi ödənilir. Tamlığın olması üçün qeyd etdiyimiz şərtlər hansılar oldu? 1. Müəllimin keçdiyi dərs öyrədici olmalı. 2. Dərs tərbiyə edici olmalıdır. Və üçüncüsü, inkişaf etdirici. Qeyd edirik, 1, 2 və 3. Bunların nəzdində dərsin təlim məqsədi reallaşmalıdır. Reallaşmalıdır. Deməli ki, tamlığın olması üçün dərs öyrədici, tərbiyə edici, inkişaf etdirici olmalıdır və dərsin təlim məqsədi reallaşmalıdır. Nə deməkdir bu və bundan nə tipli situasiya sualları rastımıza çıxa bilər? Əgər bir müəllim şagirdə yalnız dərsin məzmununu öyrədirsə, əzbərlədirsə, bu zaman tamlıq prinsipi pozulur. Niyə görə? Tutalım biz biologiya müəllimiyik. Bitkilərdən danışırıq şagirdlər üçün. Yalnız bitkilərdən danışırıq. Bitkilər hansı hissələrdən ibarətdir, hansı kateqoriyaları var. Ümumən, bitkilər haqqında məzmunda qeyd olunan, kitabda qeyd olunan əzbərçi məlumatları şagirdlərə öyrədirik. Bu dərsimizin öyrədici hissəsidir. Yəni, öyrətdik. Bununla iş bitmir. Müəllim öyrətdiyinin əhəmiyyətini də, mahiyyətini də şagirdə başa salmalıdır. Şagird əgər dərsin sonunda deyər ki, etmirsə ki, bitkilər bugünkü həyatımızda nə kimi rola malikdir və bitkilərə qarşı insanlar necə davranmalıdır, necə onları qorumalıdır, bunu başa düşə bilmirsə, yəni keçilən dərsin mahiyyətini, əhəmiyyətini başa düşmürsə, sadəcə əzbərləyərək yadda saxlayırsa, orada pedagoji prosesin tamlığı prinsipi pozulur. Burada tərbiyə edici deyəndə ağlımıza normal həyatdakı əxlaqi normalara əsaslanan tərbiyə gəlməsin. Buradakı tərbiyə keçilən dərsin mahiyyətinin şagirdə aşılanmasıdır. Yəni, əgər bir mövzu sadəcə şagirdə əzbərləndirilibsə, məzmun, mahiyyət şagird üçün açıqlanmayıbsa, deməli, tərbiyə edici funksiya orada yoxdur. Müəllim dərsini öyrətməli, mahiyyətin şagird üçün açmalı, bu zaman şagird inkişaf edəcək. Bu halda deyirik ki, pedagoji prosesin tamlığı qorunur. Buna aid başqa bir situasiya canlandıraq. Məsələn, şagird həyat bilgisi fənnində yol hərəkəti qaydalarının nişanlarını öyrəndir. Bu nişanları öyrəndi də şagird ki, bu işarə nə üçündür, digər işarə nə üçündür, hər birini öyrəndi. Şagird sadəcə bunu öyrənibsə, işarələri tanıyırsa, bu dərsin öyrədici olmasından xəbər verir. Yox, əgər şagird öyrəndiklərini artıq həyatındakı
mahiyyətin, əhəmiyyətin başa düşürsə və həyatında bunları tətbiq edirsə, deməli şagird öyrəndiyinin mahiyyətini dərk edib. Mahiyyəti dərk edibsə, tərbiyə edici funksiya da orada var. Dərk edərək bunu həyatında tətbiq edirsə, artıq biz şagirdi inkişaf etdirmiş oluruq. Deməli, bu tipli situasiya suallarında sualın düzgün cavabı nə olur? Pedagoji prosesin tamlığı olur. Bəzən buna aid situasiya suallarında iki cümlə işlənilir və cümlələr bir-biri ilə qarşılıqlı formada olur. Bir növ qarşılıqlı budaq cümləsi kimi. Orada qarşılaşdırma bağlayıcılarından çox istifadə olunur. Amma, ancaq, lakin və s. Məsələn, deyir ki, müəllim dərsdə şagirdlərə bunu öyrətdi, lakin bunu öyrətmədi. Məsələn, müəllim dərsdə şagirdlərə bitkilərə qulluq qaydasını öyrətdi, lakin bitkilərinin həyatımızdakı əhəmiyyətini şagirdlərə aşılamadı. Hə, öyrətdi, bir cümlə təsdiq, bir cümlə inkardadırsa, mütləq ki, orada pedagoji prosesinin tamlığı prinsipi pozulub. Bu, hər zaman belə olmur. Sadəcə, çox zaman bu formada olur. Situasiyanın tipini yadınızda saxlayın. Bir də bu tipli situasiya sualı ola bilər ki, müəllim 1-45 dəqiqə ərzində müxtəlif fəaliyyətlər sərgilədi, amma dərsin təlim nəticəsi, təlim məqsədi reallaşmadı. Şagirdlər təlim məqsədində nəzərdə tutulan bilik və bacarıqları öyrənmədi, mənimsəmədi. Əgər dərsin təlim məqsədi də reallaşmayıbsa, pedagoji prosesin tamlığı prinsipi pozulub. İki hal, yadda qalarmı? Məncə yadda qalar. Keçək növbəti prinsipimizə. İkinci prinsip, təhsildə bərabər imkanların yaradılması adlanır. Yenə də adına fikir veririk. Təhsildə bərabər imkanların yaradılması. Bunu iki qolu bölə bilərik. Birinci qol budur. Birincisi. Mövcud infrastruktura görə bir müəllim bütün şagirdlər üçün eyni təlim şəraiti yaratmalıdır. Eyni təlim şəraiti. Eyni təlim şəraiti nə deməkdir? Belə götürək də, sinifimizdə 15 şagird varsa, müəllim dərs zamanı daha hazırlıqlı şagirdlərlə çalışır. Məsələn, daha hazırlıqlı 7-8 şagirdlə çalışır. Digər 7-8 şagirdi isə diqqətdən kənarda qoyursa, dərsdən kənarda qoyursa, prosesdən kənarda qoyursa, deməli, müəllim sinifdəki şagirdlər üçün eyni təlim şəraiti yaratmır ki, bu zamanda təhsildə bərabər imkanların yaradılması prinsipi pozulur. Ya da müəllim şagirdləri qruplara bölür. Bir qrupa yalnız daha hazırlıqlı, daha güclü şagirdləri topluyor. Digər qrupda isə nisbətən zəif bacarıqlara sahib olan, öyrənməsi zəif olan şagirdləri yığır. Burada da bərabər imkanlar pozulur. Çünki güclülərlə zəiflər arasında müəllim nə edir? Fərq yaradır. Ya da ümumiyyətlə, müəllim şagirdlər arasında fərq yaradırsa, filankəs, məsələn, mənim yaxınımın uşağıdır, ona daha çox diqqət ayırır, qayğı göstərir, digərlərini kölgədə qoyursa, bu zamanda müəllim bərabər imkanların yaradılması prinsipini pozur. Ya da belə bir situasiya canlandıraq. Məktəbimizdə, sinifimizdə lövhə var. Bu lövhədən istifadə etmək bütün şagirdlərin haqqıdır. Dərs zamanı müəllim yalnız müəyyən bir qisim şagirdlər var ki, o şagirdlərin lövhədən istifadə etməsi üçün şərait yaradır, digər şagirdlər üçün bu şəraiti yaratmır. Əgər bir müəllim sinifdə eyni təlim şəraitini yaratmırsa, təhsildə bərabər imkanların yaradılması prinsipi pozulur. Məsələn, müəllim şagirdlərə sual verir, şagirdlərə gözləmə vaxtı vermir. Sual verir, anında şagirdlərdən cavab gözləyirsə, yenə də eyni təlim şəraiti yaratmır. Bir də var, müəllim sinifə sual verir, şagirdlərə deyir ki, bir 30 saniyə hər kəs sual ətrafında düşünsün, 30 saniyədən sonra cavablarınızı alacağım. Bu o deməkdir ki, müəllim hamı üçün 30 saniyə vaxt limiti qoydu. Yəni, hamı üçün eyni təlim şəraitini qurdu. Bu zaman təhsildə bərabər imkanların yaradılması prinsipinə müəllim əməl etmiş olur. Digər bir məsələ də, məsələn, eyni təlim şəraitini müəllim nə zaman qoruya bilər? Şagirdlərə tapşırıq verəndə. Biz müəllim olaraq summativ keçirəndə, kiçik summativ və ya böyük summativ qiymətləndirməni hazırlayanda, daha çox müəllimin öhdəliyinə düşən kiçik summativ qiymətləndirmədir. Kiçik summativ qiymətləndirmə tapşırıqlarını hazırlayanda nə edirik? Tapşırıqları nisbətən asan səviyyədə, orta səviyyədə, nisbətən çətin və çox çətin səviyyədə hazırlayırıq. Yəni, suallar qarışıq səviyyələrdə hazırlanır. Bunu hazırlamaqda məqsəd odur ki, sinifdə müxtəlif səviyyələrdə olan şagirdlər var. Mənim, elə şagirdlər var ki, daha hazırlıqlıdır, elə şagirdlər var ki, zəifdir digərlərinə nisbətən. Bunun üçün sinifdəki rəngarəngliyi nəzərə alıb, sinifdəki tapşırıqları da müxtəlif səviyyələrə uyğun tərtib edirik. Əgər bir müəllim sinif üçün tapşırıq təşkil edəndə hamısını çətin səviyyədə tərtib edirsə, bərabər imkanlar pozulur. Niyə görə? Hamısını çətin tərtib edibsə, sinifin daha hazırlıqlı şagirdləri həmin tapşırıqları işləyə biləcək, digərləri kölgədə qalacaq. Yenə də eyni təlim şəraiti yaranmadı. Müəllim əgər tapşırıqların bir qismini sadə, orta və ya nisbətən çətin səviyyədə hazırlayıbsa, sinifdəki bütün şagirdlər təlim prosesinə cəlb olunacaq və hamı üçün eyni təlim şəraiti yaratmış olacaq.
Bu situasiyaları yadda saxlayın, testlerde bu situasiyalarla çox rastlaşacaksınız. İkinci digər məsələ, şagirdin meyil, maraq və potensialının nəzərə alınması. Potensialını nəzərə alıb, təlimi tənzimləyirik. Sinifdəki şagirdlərin meylini, marağını, potensialını nəzərə alıb təlimi tənzimləyiriksə, bu zamanda bərabər imkanların yaradılması prinsipinə əməl etmiş oluruq. Məsələn, bayaq şagirdlərin səviyyəsini nəzərə alıb tapşırıqlar hazırladıq şagirdlər üçün. Sinifin potensialını nəzərə aldıq. Ya da ki, şagirdlərin meyil və marağını, ümumən maraqlarını nəzərə alıb şagirdlər üçün dərs qururuq. Bu zamanda təhsildə bərabər imkanların yaradılması prinsipi qorunur. Bu hissə şagird yönümlülük prinsipi ilə biraz yaxındır. Ona görə də qəbula bu mövzudan, yəni meyil, maraq üzərindən qurulan situasiya suallarında düzgün cavab kimi iki cavab ola bilər. Ya şagird yönümlülük, ya da təhsildə bərabər imkanların yaradılması. Çünki meyil, maraq məsələsi ikisinə də aiddir. Amma qəbula sual düşəndə variantlarda bu iki cavabdan, bu iki prinsipdən yalnız biri olur. Əgər situasiya meyil, maraq üzərində qurulubsa, cavablarda ya bərabər imkanlar olacaq, şagird yönümlülük ümumiyyətlə olmayacaq, ya şagird yönümlülük olacaq, bərabər imkanlar ümumiyyətlə olmayacaq. Bunlar bu hissəsinə görə, bu xassəsinə görə bir-birinə yaxındır. Aralarında kəskin fərq yoxdur, ona görə bu hissəni qəbulda nəzərə alırlar. Məncə, bunlar da yerdə qaldı. Bərabər imkanlar, eyni təlim şəraiti, meyil, maraq, potensialı nəzərə alıb təlimi tənzimləmək. Üçüncüsündən danışa bilərik. Üçüncü prinsipimiz, şagird yönümlülük. Kurikulumun prinsiplərini qeyd edəndə də şagird yönümlülük prinsipindən danışırıq. Pedagoji tələblərdə də bu prinsip var. Şagird yönümlülük prinsipinə əsasən, müəllim təhsil alanının mənafiyini müdafiə etməlidir, təhsil tələbatlarını ödəməlidir, şəxsiyyətin formalaşması üçün çalışmalıdır, istedadını reallaşdırmalıdır. Buna görə nə edirik? Şagirdi nəzərə alırıq. Yəni, dərsimizi şagird yönümlü qururuq. Müəllim yönümlü yox. Bir var ki, dərsi quranda müəllim ancaq mühazirə tipli qurur. Yəni çalışır ki, mühazirə tipində olsun, ancaq özü danışsın, şagirdlərin dərsdə aktiv iştirakının qarşısını kəsir. Yəni şagirdlər sadəcə müəllimi dinləyirlər, müəllim isə dərs keçir. Yəni dərs şagird yönümlü qurulmur. Bir də var dərsi elə qururuq ki, şagirdlər araşdırma aparırlar, şagirdlər müzakirə aparırlar, fikir söyləyirlər. Yəni dərsin aktiv iştirakçılarına çevrilirlər. Bu tipli dərs isə şagird yönümlü dərs hesab olunur və ya şagird yönümlü təlim modeli hesab olunur. Şagird yönümlülük prinsipinə əsasən, müəllim şagirdlərini nəzərə alıb dərsi ona uyğun qurmalıdır. Sinifdə müxtəlif intellekt tipinə sahib olan şagirdlər ola bilər. Müəllim əgər bu fərqliliyi nəzərə alırsa, şagirdlərin, yenə deyirəm, maraq məsələsi necə ki bərabər imkanlarda var idi, burada da var. Şagirdlərin maraqlarını nəzərə alıb dərsi qurursa, deməli dərsi şagird yönümlülük prinsipinə əməl edərək qurur. Məsələn, müəllim şagirdlərə deyir ki, sizə bir ev tapşırığı verəcəm. Hər kəs nəyi bacarırsa onu yaradıb səhərsi gün və ya bir neçə dərsdən sonra yaradıb onu dərsə gətirsin. Hər kəs öz yaradıcılığını ortaya qoysun. Bu nə deməkdir? Müəllim artıq şagird mərkəzli bir tapşırıq verir. Bir var dərsdə tapşırıq veririk şagirdlərə ki, hamı gələn dərsə robot model hazırlayıb gətirsin. Bunu axı hamı bacara bilməz, çünki hərənin bir formada yaradıcılığı inkişaf edib. Kimisi şeir yazmaqda yaxşıdır, kimisi rəsim çəkməkdə, kimisi isə robot texnikalarının hazırlanmasında daha yaxşıdır, daha istedadlıdır. Buna görə tapşırığı elə veririk şagirdlərə, sinifdəki bütün şagird müxtəlifliyi, fərqliliyi nəzərə alınsın. Yəni, hər kəs öz maraq dairəsinə uyğun bir şeyi hazırlayıb dərsə gətirsin. Bu zaman deyirik ki, dərs artıq şagird yönümlüdür. Yəni, müəllimin istəyinə uyğun yox, şagirdlərin istəyinə uyğun olur. Təbii ki, burada şagirdlərin bütün istəkləri, arzuları nəzərə alınmır. Yalnız öyrənmə ilə bağlı olan istəkləri nəzərə alınır. Tərifdə dediklərimizi qeyd edək, bir də üzərindən keçərək bunları yaxşı yadda saxlayaq. Dedik ki, təhsil alanın mənafiyini müdafiə etmək lazımdır. Mənafiyini müdafiə. Təhsil alanın təhsil tələbatını ödəməlidir müəllim. Ödəmək. Sonra dedik ki, istedadını reallaşdırmalıdır. Reallaşdırmaq. Və növbəti, dördüncüsü, şəxsiyyətin formalaşmasına çalışmalıdır. Şəxsiyyətin formalaşması.
Düzdür, şəxsiyyət məsələsi şəxsiyyət yönümlülüyə aid edilə bilər. Amma bu hissəni xüsusi olaraq yadda saxlayın ki, şagird şəxsiyyətinin formalaşması xüsusiyyəti şagird yönümlülük prinsipinə aiddir. Məhz bu söz onun tərifində keçir. Bununla bağlı situasiya sualı olmaya bilər. Amma şagird şəxsiyyətinin formalaşması məsələsi şəxsiyyətin formalaşmasına yönelik təlimi qurmaq şagird yönümlülük prinsipinin xüsusiyyətidir. Testlərdə görəcəksiniz. Birincisi, təhsil alanın mənafiyini müdafiə etmək. Nə deməkdir? Təhsil alanın öz hüquqları var. Məsələn, təhsil alanın keyfiyyətli təhsil almaq deyə bir hüququ var. Biz müəllim olaraq şagirdin o hüququnu təmin etməliyik. Şagird keyfiyyətli təhsil almalıdır. Yəni mənafiyi nədirsə, həmin mənafiyi müdafiə etməliyik. Təbii ki, yenə də deyirəm, öyrənmə ilə bağlı olan mənafiyə. Təhsil tələbatını ödəmək. Təhsil tələbatı nədir? Mənim məsələn tələbatım budur. Bir şagirdəmsə mən. Mənim tələbatım budur ki, müəllim dərsdə daha çox öyrəndiyimiz mövzuya aid testlər işlətsin. Bu zaman mən mövzunu daha yaxşı mənimsəyirəm. Mənim öyrənmə tərzim bu formadadır. Hə, müəllim mənim bu tələbatımı nəzərə alıb, dərsi mənə uyğun, yəni şagirdə uyğun qurursa, deməli müəllim şagird yönümlülük prinsipinə əməl etmiş olur. İstedadların reallaşdırılması. Hansısa şagirdin qəşəng rəsim çəkmə bacarığı ola bilər, kimisi hər hansı musiqi alətindən qəşəng ifa edə bilər, kiminin qəşəng diksiyası, nitqi ola bilər. Müəllim bu şagirdlərin istedadlarını görüb, istedadlarını məhv etməməlidir. Həmin istedadları daha da inkişaf etdirmək üçün onlara istedadlarına yönəlik tapşırıqlar verməlidir. Adi bir şeydən götürək. Əgər biz coğrafiya dərsini şagirdə sevdirə bilmiriksə, yəni şagird coğrafiya fənnini çətin və qəliz kimi olduğunu düşünürsə, bu formada coğrafiya fənninə yanaşırsa, biz həmin fənni sevdirmək üçün şagirdin istedadından istifadə edə bilərik. Yəni doğru, məqsədə uyğun istifadə. Şagird əgər qəşəng rəsim çəkirsə, ona hər hansı bir bölgənin və ya hər hansı bir ölkənin və ya Azərbaycanın rəsmini, hər hansı keçdiyimiz dərsə uyğun rəsmini çəkməyini xahiş edə bilərik. Yəni bunu ona tapşıra bilərik. Bu zaman şagirddə həm istedadı inkişaf edəcək, həm də dərsə qarşı şagirddə maraq oyanacaq. Bu o demək deyil ki, şagirdin rəsim çəkmə bacarığı varsa, yalnız təsviri incəsənət fənnində bunu nəzərə almalıyıq. Bütün fənn müəllimləri şagird istedadına potensialını nəzərə alıb həmin istedadı inkişaf etdirməlidir, reallaşdırmalıdır. Hansı prinsipə əsasən? Şagird yönümlülük prinsipinə əsasən. Yenə də gördüyünüz kimi, şagirdi nəzərə alıb istedadını reallaşdırırıq. Özümüzü nəzərə alsaq, heç bu qədər əziyyətə qatlanmarıq. Oxumursan, oxuma deyib şagirdi oxumaqdan, inkişafdan kənarlaşdıra bilərik. Amma doğru müəllim şagird yönümlülük prinsipinə əməl edib istedadı reallaşdırır. Şəxsiyyətin formalaşdırılması məsələsi də dedim ki, şəxsiyyət sözünü görüb şəxsiyyət yönümlülüyə aid etməyin. Bu da şagird yönümlülüyə aid olan bir xüsusiyyətdir. Hətta belə bir tip situasiyada görə bilərsiniz. Əgər şagirdin nəyə qarşı marağı yoxdursa, amma bu şagirdə lazımdırsa, müəllim şagirddə həmin məsələyə qarşı maraq oyadırsa, bu da şagird yönümlülükdür. Məsələn, dərsimizi debat formasında qurmaq istəyirik. Debat ən yaxşı intellektual oyunlardan biridir. Şagirdlər debat oyununda debat üsulundan istifadə edərək dərsin keçirməsini istəmirlər. Halbuki bu lazımlıdır şagirdə. Müəllim bunu dərk edir. Debatın faydalarına, şagirdlər üçün danışaraq, şagirdlərdə debata qarşı və ya hər hansı bir anlayışa qarşı maraq oyadırsa, bu da şagird yönümlülük prinsipinə aiddir. Şagird düzdür, istəmir, xoşlamır, amma bu şagirdə lazımdır. Müəllim ona maraq oyadırsa, deməli yenə də şagirdləri nəzərə alır, şagird yönümlülük prinsipinə əməl edir. Şagird yönümlülüklə bağlı danışacaqlarımız bunlardan ibarətdir. Bir də diaqnostik qiymətləndirmə məsələsi bərabər imkanlarda da ola bilər, şagird yönümlülükdə də ola bilər. Bir müəllim diaqnostik qiymətləndirmə keçirmirsə, deməli şagirdlərini tanımır. Diaqnostik qiymətləndirməyə əsasən şagirdin ilkin biliyi, bacarığı, potensialı, istedadı nəzərə alınmalıdır. Potensialdır, istedaddır, meyil maraqdır, tələbatdır, şagird yönümlülükdə də var, bərabər imkanlarda da var. Ona görə diaqnostik qiymətləndirmə keçirməyən müəllim bu prinsiplərə əməl etməmiş olur. Keçirməsə hardan biləcək ki, şagird nə istəyir? Bu da oldu bizim üçüncü prinsipimiz. Dördüncü prinsipdən danışaq. İlk prinsiplər haqqında biz çox danışırıq, çünki bunlarla bağlı situasiya sualları fərqli formada düşə bilər. Fərqli formada dediyimiz elə indicə mən sizin üçün qeyd etdiklərimdir. Şəxsiyyət yönümlülük prinsipi. Şəxsiyyət yönümlülük prinsipində, kurikulumun prinsipində var, burada da var. Orada necə tərifin qeyd ediriksə, burada da eyni formada qeyd edirik. Şagirddə idraki, ünsiyyət, psixomotor bacarıqları inkişaf etdirmək, milli və bəşəri dəyərləri formalaşdırmaq şəxsiyyət yönümlülük prinsipinə əməl etməkdir. Yəni, şəxsiyyət yönümlülük prinsipinə əsasən müəllim şagirddə idraki, ünsiyyət, bir də emosional bacarıqları inkişaf etdirməlidir, milli və bəşəri dəyərləri
formalaşdırmalıdır. Milli və bəşəri dəyərləri də formalaşdırmalıdır. Bununla bağlı situasiya sualların əksəriyyəti dəyərlər üzərindən qurulur. Məsələn, müəllim şagirdlərə vətənpərvərlik hissini aşılayır. Müəllim şagirdlərdə dövlət məmzərinə hörmət hissini aşılayır və ya Azərbaycançılıq ideyalarını şagirdlər üçün təbliğ edir. Dövlətin maraq və mənafiyə haqqında şagirdlərlə maarifləndirici söhbətlər aparır. Qısacası, şagirddə dəyər formalaşdırır. Şagirddə dəyər formalaşdırmaq şəxsiyyət yönümlülük prinsipinin əsas xüsusiyyətidir. Bir situasiyada dəyər anlayışını gördüsə, ya dəyər sözünü, ya da situasiyadan dəyər anlayışını çıxarda bildisə, deməli həmin sualın düzgün cavabı nədir? Şəxsiyyət yönümlülükdür. Bacarıqlar hissəsi ilə bağlı situasiya tipli sual görməyəcəksiniz. İdraki, ünsiyyət, emosional, bunlar psixomotor, yəni taksonomiyanın fəaliyyətinin növləridir. Taksonomiya mövzusunda bu bacarıqlar haqqında ətraflı danışırıq, amma bununla bağlı şəxsiyyət yönümlülüyə aid situasiya sualı olmur. Şəxsiyyət yönümlülüyə aid situasiya suallar dəyərlər üzərindən qurulur. Bu formada da yadda saxlayın. Açar söz nə oldu burada? Dəyərlər. Keçək digər prinsipimiz, artıq 5-ci prinsipimiz olacaq inkişaf yönümlülük. İnkişaf yönümlülük prinsipinin əsas mahiyyəti odur ki, şagirdi inkişaf etdirsin. İnkişaf etdirmək üçün də daima şagird nəticələrini izləyir, şagird nəticəsini təhlil edir, həmin təhlillə əsasən perspektiv planlar hazırlayır. Yəni, şagird nailiyyətini, nəticəsini təhlil edib plan hazırlamaq inkişaf yönümlülükdür. Bu formada bir düstur verə bilərik buna. Şagirdin nəticəsini təhlil etmək, üstəgəl plan qurmaq bərabərdir inkişaf yönümlülük. Bu da bizim düsturumuz. İnkişaf yönümlülük. Yəni, təhlil üstəgəl plan bərabərdir inkişaf. Biz də qısaldaq, daha yaxşı yadda qalsın. Nə deməkdir bu? Məsələn, biz hər hansı bir tapşırıq işlətmişik şagirdlərə dərs boyu. Şagirdlər araşdırma aparırlar, tapşırığı işləyiblər. Biz şagirdin tapşırığını daima izləməliyik. Tapşırığı gözdən keçirməliyik. Şagirdin gəldiyi nəticəyə baxmalıyıq. Tapşırığın nəticələrini təhlil etməliyik. Baxmalıyıq, harda problem var, harda boşluq var, çətinlik harda var. Bu problemləri, çətinlikləri aradan qaldırmaq üçün plan hazırlamalıyıq. Yəni tədbirlər planı hazırlamalıyıq. Növbəti dərslərimizdə onları tətbiq edərək bu boşluqları doldurmalıyıq ki, şagird inkişaf etsin. Əgər belə düşünək də, hər hansı bir şagird test işləyib, testdə müəyyən yerlərdə səhv edib. Biz onun səhvlərini müəyyən edə bilməsək, səhvlərini analiz etməsək, təhlil etməsək, növbəti dəfələr üçün plan qurmasaq, o şagird necə inkişaf edəcək? O səhvlər, əgər baxmasaq, səhv kimi də qalacaq orada. Yəni, şagird səhvini və ya düzünü belə olsa təhlil edib, planlar hazırlamamaq inkişaf yönümlülük prinsipinin pozulmasıdır. Çox vaxt situasiyalarda təhlil, plan sözlərin və ya tədbirlər hazırlama sözlərin görəcəksiniz. Harda, hansı situasiyada mahiyyət nəticəni təhlil edib plan qurmaqdırsa, o situasiya sualının düzgün cavabı inkişaf yönümlülükdür. Bu xüsusiyyət formativ qiymətləndirməyə aid olduğu üçün deyirik ki, inkişaf yönümlülük prinsipi aparmayan müəllim formativ qiymətləndirməni də aparmamış olur və ya formativ qiymətləndirmə aparmayan müəllim inkişaf yönümlülük prinsipini pozmuş olur. Formativ ilə inkişaf yönümlülük sinonimdir. Bu formada yadda saxlaya bilərsiniz. Yaddan çıxmasın bu. Çünki formativ mahiyyətdə şagird nəticəsini izləmək, nailiyyəti təhlil etmək, plan hazırlamaqdır. İnkişaf yönümlülük haqqında bu qədər. Təhlil, plan. Bir də formativ. Artıq, səhv etməmsə, 6-cı prinsipimizdəyik. 6-cı prinsip adlanır fəaliyyətin stimullaşdırılması. Stimul. Fəaliyyət. Fəaliyyət, şagird fəaliyyətini izləmək və şagirdin fəaliyyətini stimullaşdırmaq. Yəni, şagirdə motivasiya vermək. Şagird fəaliyyətini necə stimullaşdıra bilərik? Necə şagirdi motivasiya edə bilərik? Bunun üçün təlimin əvvəla təlim prosesinin səmərəlliyini artırmaq lazımdır. Birinci hissə təlim prosesinin səmərəlliyini artırmaq. Təlim prosesinin səmərəlliyini artırmaq fəaliyyətin stimullaşdırılması prinsipinin əsas xüsusiyyətlərindən biridir. Bununla bağlı situasiya sualı yoxdur. Yəni, hansı ki situasiyadan biz səmərəllik anlayışını çıxaraq və stimullaşdırmaya aid edək. Birinci qeyd etdiyimiz hissə ilə bağlı situasiya sualı yoxdur. Təkcə bu cümləni testlərdə görə bilərsiniz. Yazıla bilər ki, təlim prosesinin səmərəlliyini artırmaq fəaliyyətin stimullaşdırılması. Bəli, bu fikir doğrudur. Necə bunu yadda saxlayırsınız? Yadda saxlamaq üçün də sizə açar söz verim. Səmərəllikdə də sı var, stimullaşdırmada da sı var. Sılarla yadda saxlayın.
Səmərəlilik, stimullaşdırma. Harada səmərəlilik var, ilk ağlınıza gəlsin. Səmərəlilik, stimullaşdırma. Bu yadda qalar mı? Məncə yadda qalar. Digər məsələ, əsas stimullaşdırmanın əsas canı, şagirdin fəaliyyətini izləmək, dəyərləndirmək, şagird fəaliyyətini stimullaşdırır. Yəni, şagirdin fəaliyyətini izləmək, plus dəyərləndirmək, şagirdə stimul verir. Şagird qəşəng rəsm çəkir. Bizə gəl şagirdin rəsmini dəyərləndirmiriksə, çəkdiyi rəsmə qiymət vermiriksə, yəni şagirdin rəsmini, fəaliyyətini izləyib dəyərləndirmiriksə, qiymət vermiriksə, o şagird stimul almayacaq. Özümüzdən götürək də bir iş görəndə istəyirik ki, kənardan kimsə bizim işimizə bir gözəl söz desin, bir gözəl fikir söyləsin işimizlə bağlı. Qəşəng yemək bişirmişiksə, kənardan kimsə yeməyimizlə bağlı fikir söyləməsini istəyirik. Ümumiyyətlə də həmişə kənardakilərin fikrini eşitmək istəyirik. Çünki psixologiya bu formadadır. Şagirdlər də belədir. Şagird də bir insandır. Şagird də istəyir ki, gördüyü işə müəllim qiymət versin, işini dəyərləndirsin. İşinə qiymət vermək şagirdin stimullaşdırır. Təbii ki, yenə də deyirəm, şagirdin söhbət fəaliyyətini stimullaşdırmaqdan gedir. Biz şagirdin fəaliyyətini izləyib, dəyərləndirib stimul vermiş oluruq. Hətta şagird ola bilər ki, bəzi yerlərdə səhv etsin. Yenə də biz müsbət yerlərdən yapışıb, şagirdin o səhvlərini necə aradan qaldırması üçün də istiqamət veririk. Həmin istiqamətə deyirik, şagirdə əksəlaqə rəyi vermək. Əksəlaqə rəyi vermək nədir? Formativ qiymətləndirmədə öyrənirik ayrıca bunu. Şagird fəaliyyətini izləmək, şagirdin fəaliyyətini izləyib, həmin fəaliyyətinə uyğun şagirdə rəy söyləməkdir. Yəni, şagird necə fəaliyyət göstərib, daha yaxşı necə fəaliyyət göstərə bilər, səhvləri nədir, səhvlərini necə aradan qaldıra bilər, şagirdə istiqamət veririk. Bu da adlanır əksəlaqə rəyi. Bu da aiddir fəaliyyətin stimullaşdırılmasına. Stimullaşdırma ilə bağlı sualların əksəriyyəti bunun üzərindən qurulur. Fəaliyyəti izləmək, dəyərləndirmək. Bir müəllim şagirdin fəaliyyətini izləmirsə, dəyərləndirmirsə, stimullaşdırma pozulur. Şagirdə əksəlaqə rəyi vermirsə, yenə də stimullaşdırma prinsipi pozulmuş olur. Bu da stimullaşdırma ilə bağlı yadda saxlamalı olduğunuz məsələlər. Səmərəliliyi də yaddan çıxarmayaq. 7-ci tələbimiz dəstəkləyici mühitin yaradılması. Dəstəkləyici mühitin yaradılması nədir? Söhbət mühitdən gedir. Mühitdə iki anlayış ola bilər. Bir, avadanlıqlar məsələsi, bir də sağlam mənəvi psixoloji mühit. Bu dəstəkləyici mühitin yaradılması prinsipinə bu ikisi də daxildir. Bir, infrastruktur, maddi texniki baza, avadanlıq adı altında bunu yadda saxlayaq. İkincisi isə sağlam mənəvi psixoloji mühit. Deməli, dəstəkləyici mühiti yaratmaq üçün bir avadanlıq təminatı olmalıdır. Avadanlıq təminatı nə deməkdir? Biz müəllimik sinifdə dərs keçirik. Əgər bizim lövhəmiz yoxdursa, orada dəstəkləyici mühit pozulub. Çünki avadanlıq olmasa, lövhə olmasa, biz şagirdlərə istədiyimizi öyrədə bilmərik. Dərsimizi effektiv qura bilmərik. Və ya bizim lövhəmiz var, qələmimiz yoxdursa, yenə də şagirdlərə infrastrukturdan istifadə edərək nəsə öyrədə bilmərik. Dərsimiz effektiv olmayacaq. Effektiv olmayan dərsdə avadanlıq sarıdan çatışmazlıq yaşayan bir dərsdə dəstəkləyici mühitin yaradılması prinsipi pozulur. Adi, müəllim summativ keçirmək istəyir, summativi keçirəcəyi vasitələri evdə qalıb. Müəllimin əgər kağızları yoxdur, vasitələri yoxdursa, summativ keçirə bilmirsə, burada da dəstəkləyici mühit pozulur. Yəni, avadanlıq çatışmazlığı varsa və buna görə müəllimin dərsi yarımçıq qalırsa, müəllim dərsini tam formada keçə bilmirsə, mühit öyrədici olmur, o öyrədici olmayan mühitdə də dəstəkləyici mühitin yaradılması prinsipi pozulur. Digər məsələ, sağlam mənəvi psixoloji mühit. Sinifdə şagirdlər bir-biri ilə danışa bilər, bir-biri ilə mübahisə edə bilər. Belə bir gərgin mühitdə heç vaxt şagird öyrənə bilməz. Düşünün, sinifimizdə şagirdlər var, bu şagirdlər bir-birini qırırlar. Bir-biri ilə mübahisə edirlər, dalaşırlar. Yəni, şagirdlər arasında gərgin bir mühit var. Gərgin bir mühitdə öyrənmək mümkün deyil. Özümüzü o şagirdin yerinə qoysaq, biz orada çox sıxılarıq. Nə qədər biz həmin mübahisələrdən qırağda gəzsək də, yenə də biz o dərsdə effektiv öyrənə bilmərik. Dərs bizim üçün öyrədici olmaz. Ona görə nə edirik? Dərsi elə qururuq ki, şagirdlər üçün sağlam psixoloji mühit olsun orada. Yəni, şagirdlər arasında gərginlik olmasın, şagirdlərə qarşı müəllim
psixoloji, mənfi psixoloji təsir etməsin. Adi müəllimin özünün də şagirdlərin üzərinə qışqırması, şagirdin səhvini mühakimə etməsi, şagirdi danlaması, şagirdi hər hansı bir gülüş obyektinə çevirməsi, müzakirədə gülüş obyektinə çevirməsi şagirdə mənfi psixoloji təsir edir ki, bu zamanda dəstəkləyici mühitin yaradılması prinsipi pozulur. Adi müəllimin şagirdin danlamasını götürək. Bir müəllim şagirdin üzərinə qışqıranda, nəinki fiziki zor tətbiq edəndə, sadəcə qışqıranda belə şagirdə mənfi təsir etmiş olur və orada inkişafdan danışa bilmərik. Ona görə deyirik ki, əgər avadanlıq yoxdursa, bir də sağlam mənəvi psixoloji mühit yoxdursa, dəstəkləyici mühitin yaradılması prinsipi pozulub. Adi bir şeydən götürək, şagirdin səhvinə istehza ilə gülmək. Şagirdə sual veririk, şagird səhv cavab verir. Biz başlayırıq şagirdə səhvinə gülməyə. Yəni, şagirdin istehza ilə yanaşırıq, kinayə ilə yanaşırıq şagirdə. Bir növ şagirdi gülüş obyektinə çeviririk, bütün sinifdəki şagirdlər ona gülür. Burada sağlam psixoloji mühit yoxdur, o şagirdin psixologiyasında bərbad günə qoyuruq. Belə olan hallarda, bu tipli situasiyalarda düzgün cavab nə olacaq? Dəstəkləyici mühitin yaradılması prinsipi pozulub. Bir də dəstəkləyici mühitin yaradılması prinsipində bunların nəzdində sağlam, təhlükəsiz, yaradıcı mühit anlayışları var. Bu qeyd etdiklərimlə bağlı əsas sual düşür təhlükəsizliklə bağlı. Əgər bir sinifdə dərs keçirilirsə, şagirdlərin təhlükəsizliyi gözlənilmirsə, orada da dəstəkləyici mühit pozulur. Məsələn, müəllim kimya müəllimi laboratoriyaya aparıb şagirdləri, laboratoriyada iş aparan zaman hansısa şagirdin əlinin üstünə kimyəvi maddə tökülür. Niyə görə? Çünki şagird avadanlıqdan, əlcəkdən istifadə etməyib. Avadanlıqdan istifadə edilməyibsə və orada şagirdin təhlükəsizliyi gözlənilmirsə, yenə də öyrədici mühit yoxdur orada, dəstəkləyici mühitin yaradılması prinsipi pozulur. Bunu da yadda saxlayın. Yəni təhlükəsiz mühit yoxdursa. Digər bir məsələ şagirdin emosiyalarını, emosional durumunu izləmək. Və ya emosional fəaliyyətini də deyə bilərik. Emosional fəaliyyəti izləmək. Bir var şagirdin idraki fəaliyyətini izləmək, hansı ki onu stimullaşdırmaq üçün qeyd etdik. Təlim prosesi fəaliyyətini izləmək, fəaliyyətin stimullaşdırması üçün dedik ki, şagirdin idraki fəaliyyətini izləyib dəyərləndirmək stimullaşdırmadır. Bir də var şagirdin emosional fəaliyyətini izləmək. Məsələn, şagird ola bilər ki, kiçik summativdən zəif nəticə qiymət aldığı üçün pis ola bilər, ağlaya bilər. Biz müəllim olaraq həmin şagirdə motivasiya veririksə, onun ağlamağını qarşısını kəsiriksə, yəni ağlamağa qoymuruqsa, motivasiya veririksə ki, daha yaxşı olacaq, bu formada çalış. Yəni, emosional durumunu yaxşılaşdırmağa çalışırıqsa, orada da şagirddə sağlam mənəvi psixoloji mühit formalaşdırırıq həmin şagird üçün və dəstəkləyici mühitin yaradılması prinsipinə əməl edirik. Bu qeyd etdiklərimi də yadda saxladınızsa, keçək 8-ci prinsipimizə. 8-ci prinsip. İnklüzivlik adlanır. İnklüzivlik, düz yazdım səhv etməmsə. Sözlər, hərflər qarma qarışırdı bu prinsipdə. İnklüzivlik prinsipi o deməkdir ki, şagirdin psixi, intellektual, fiziki xüsusiyyətlərindən asılı olmayaraq, sağlamlıq imkanlarından asılı olmayaraq, təhsilin bütün şagirdlər üçün, təhsil alanlar üçün əlçatan olması. Belə bir hal düşünək, bu var indi də. Şagird var ki, hər hansı bir fiziki cəhətdən mi deyək və ya psixi cəhətdən mi deyək, nədənsə çətinlik çəkir, əziyyət çəkir. Fiziki cəhətdən çətinliyi var, məktəbə gəlib gedə bilmir. Bu o deməkdir ki, o şagird təhsildən kənarda qalacaq. Yox, inklüzivlik prinsipinə əsasən həmin şagird üçün də təhsil əlçatan olmalıdır. Nə olsun ki, şagirdin əlilliyi var və ya hər hansı bir sağlamlıq imkanları məhduddur. Həmin şagird üçün də təhsil əlçatan olmalıdır. Hansı prinsipə əsasən? İnklüzivlik prinsipinə əsasən. Buna nümunə olaraq evdə təhsili göstərə bilərik. Məsələn, sağlamlıq imkanları məhdud olan şagirdlər üçün həmin məktəb müəllimləri evdə dərslər təşkil edirlər. Bu o deməkdir ki, inklüzivlik prinsipinə əsasən həmin şagird üçün təhsil əlçatan olur. Adi sinif mühitindən götürək. Sinif mühitimizdə bu tipli şagirdlərimiz ola bilər. Bu şagirdlərin nəzərə almaq və o şagirdlər üçün təhsili əlçatan etmək inklüzivlik prinsipinin xüsusiyyətidir. Yəni belə deyək də, hər bir kəs təhsil almalıdır. Bu bir hüquqdur. Konstitusiyada yer alıbsa, inklüzivlik prinsipi də bu hüququ daha da açıqlayan, daha da dəqiqləşdirən, konkretləşdirən bir prinsipdir. Yəni, şagirdləri fərqliliyinə görə nəzərə almaq.
Məncə bu yadda qalar. Bununla bağlı situasiya suallarının əksəriyyəti məhz o fərqliliklə bağlı olur və bu tipdə hazırlanır. Müəllim sinifdəki şagirdin, məsələn, gözləri zəif olan, gözdən əlliliyi olan bir şagirdi nəzərə alır və buna uyğun şagirdə tapşırıqlar verir. Həmin əlliliyi olan şagirdi müəllim nəzərə alırsa, deməli, inklüzivlik prinsipinə riayət etmiş olur. Və gözləri zəif olan şagirdi arxa sırada yox, ön sırada əyləşməsi üçün müəllim şərait yaradırsa, yəni lövhəni daha yaxşı görə bilsin, burada da inklüzivlik prinsipi qorunur. Yəni təhsili əl çatan edirik həmin insanlar üçün. 9-cu prinsipimiz məktəb valideyn əlaqələrinin tənzimlənməsi. Məktəb valideyn əlaqələrini tənzimləmək üçün bu prinsipə nələr daxildir? Birincisi, təhsil müəssisəsinin idarə olunması üçün, şagirdlərin, təhsil alanların təlim tərbiyəsindəki problemləri aradan qaldırmaq üçün, ümumiyyətlə, valideynlərin fikirlərini öyrənmək üçün məktəbin valideynlərlə elədiyi əməkdaşlıqdır. Yəni, şagirdin təlim tərbiyəsində problem ola bilər. Bunu valideynlərlə əməkdaşlıq edib, müzakirə edib aradan qaldırmaq lazımdır. Və ya təhsil müəssisəsinin idarə olunmasında valideynlərin müxtəlif fikirləri ola bilər, çünki bu valideynin hüququdur. Bu zaman valideynlərin fikirlərini nəzərə almaq, fikirlərini söyləməsi üçün onlara şərait yaratmaq məktəb valideyn əlaqələrinin tənzimlənməsi prinsipinin xüsusiyyətidir. Əgər bir müəllim dərs keçdiyi müddətdə öz şagirdlərinin valideynləri ilə görüşmürsə, valideynlərin şagirdlərin nailiyyətləri ilə bağlı, davranışları ilə bağlı məlumat almasına şərait yaratmırsa, bu prinsipi pozur. Belə düşünün də, məktəb rəhbərliyi qoymur ki, valideynlər məktəbə gəlsin və ya övladlarının təhsili haqqında, tərbiyəsi haqqında məlumat alsın. Buna imkan vermirsə, deməli, məktəb-valideyn əlaqələrinin tənzimlənməsi prinsipi pozulmuş olur. Yəni, bununla bağlı olan situasiya sualları tapmaq çox rahatdır. Mütləq orada məktəb və valideyndən söhbət gedəcək. Beləliklə, bu dərsdə öyrənəcəklərimiz bunlardan ibarətdir. Bu dərsdə nə öyrəndik? 9 prinsip. Tamlıq, bərabər imkanların yaradılması, şagird yönümlülük, şəxsiyyət yönümlülük, İnkişaf yönümlülük, fəaliyyətin stimullaşdırılması, dəstəkləyici mühitin yaradılması, inklüzivlik, bir də ki, məktəb-valideyn əlaqələrinin tənzimlənməsi. İndi öyrəndiyiniz bu mövzuya aid, yəni öyrəndiyinizdən tam əminsinizsə, öyrəndiyinizə aid testləri işləmək üçün Telegram kanalımıza keçid edə bilərsiniz. Linkdən keçid edin, Telegram kanalımızdakı testləri işləyin, yəni dəmiri isti-isti döyün, öyrəndikləriniz daima yadınızda qalsın. Videonu bəyənməyi, videoda şərh yazmağı unutmayın. Yazdığınız bütün şərhləri, bütün fikirləri oxuyuram. Növbəti dəfələrdə hansı mövzunun izahını görmək istəyirsinizsə, onu da şərh bölümündə qeyd eləyə bilərsiniz. Qısacası, bir videonu bəyənməyi, bir də abunə olmağı, bir də şərh yazmağı ya da bu dediklərimdən yalnız birini edə bilərsiniz. Növbəti dərs saatlarında görüşənə dək, sağ olun, sağlıqla qalın.